Əziz dəyərli izləyicilər, ilk öncə kanala abunə olmağı unutmayın və videoları bəyənməyi unutmayın. Bugün bir səfərə çıxırıq. Bu günlərim sizə qızıl quyusu göstərəcəm. Sabirin quyusu deyirlər. 95-ci illərdə oradan külli miqdarda qızıl çıxarılıbdır. Sabir adında Bəndəm qasıbəsində bir nəfər olub. Onda qızıl xəritələr olub. Hal-hazırda dünyasını dəyişibdir. ...95-ci illərdə, 95-96-cı illər olardı. Külli miqdarda qızıl çıxarılmışdı orada. İndi yol alırıq ora. Düzdür, çətin bir yerdir, çətin bir yerdədir. Amma çalışacağım sizə görsədəm oranımı. Qafqaz dağlarıdır, Böyük Qafqaz dağları. Qəbələ ərazisindən keçən hissəsidir. Qarşıda gözəl bir mənzərə açılacaq. Arası bir 100 metrdən sonra. Gördüyünüz kimi vəhşi təbiətin gözəlliyi adamı valeh edir. Qarşıdan həqiqətən gözəl bir mənzərə var. Dəniz səviyyəsindən 2000-2300 metr yüksəklikdədir bura. Mənzərə həqiqətən adam valeh edir. Kənd Girvə kəndidir. 150-200 ev var burada. Uzaqdan İsmaili rayonu görsənir. Gedək görək, hələ biraz məsafə var. Onu qeyd edim ki, təngi nəfəslikdən əziyyət çəkənlər üçün yaxşıdır. Mən də uzun müddətdir dağa çıxmıram. Biraz təngi nəfəs oldum. Ümumiyyətlə, insan gün ərzində şahsı 11-12 km piyada gəzməlidir. Bədəndəki artıq enerji gedir. Pi hüceyrələri ölür insan bədənində. Qara ciyər təmizlənir. Çox hündürdü bura. Mənzərəyə söz ola bilməz həqiqətən. Hava da gözəldir, sentyabr ayın sonlarıdır.
Az bir mesafe kalıp Sabir'in kuyusuna. Ayağın altı taşlar çıngıldaşlardı. Bir təhlükəlidir. Aşağıda dere. Qayalıqlardır. Aslında biraz aşağıda yol da var. Sovet İttifaqı dövründe insanlar o yoldan istifadə edib. Obrisi yollar sonradan çekilib. Gördüğünüz o yol sonradan çekilmedi. Güzel mənzərədir, həqiqətən. Yabani kovidçiləri de bu arada. Çoxsunda it burnudur. Sıskına deyirlər. Sıskına var. Sonra herkesin yumurta yiyerek istifadə etdiyi. O xırda adını unuttum. Yumurtanın üstüne tökülür. Ayağımızın altı korkuludur. Ya Allah. Güzel bir manzara açılır. Böyle bir Vietnam filmlerindesin. Əslində adam tək olanda biraz vahimələnir. Nə yalan deyim. Dəniz səviyyəsindən 2300, 2000, bəlkə də 4 çox olur, bəlkə də yüksəklikdir. Bilirsiniz, yuxarı qalxdıqca insanın nəfəs alması da biraz çətinləşir. Oksigen azalır yuxarıda. Ona göre çok vaxt təzyiqli insanları çok yukarı ərazilərə gitmeye həkimlər tövsiyə etmir. Quyuya yaxınlaşırıq. Həqiqətən o vaxtı burada uşaq idim mən, yadıma gəlir. Böyük traktorlar işləyirdi. Deyirlər, yəni qızıl yəqin ki aparılıbdır. Yəni o boyda traktorlar gəlib işləyiblərsə qızıl olmama ehtimalı biraz çətindir.
kimse çırpıktı. Şabalı ağladı. Olabilir, ben sesimi işitip gizlenip. Olabilir. Belki de 20 ildir bu yolları keşfedemem. Ciğerlerim yavaş yavaş açılmaya başlayır. İnsan ümumiyyətlə evdə oturduqca əsasən də günümüzün problemlərindən biri də vaxtın çoxunu oturmaqla keçirirsən, ya maşında, ya evdə, ya ofisdə. Buna görə də insan ciyərləri həqiqətən çox narahat olur. Hər kəsə tövsiyə edirəm. Mütləq heç olmasa ömründə bir dəfə də olsa dağlı ərazilərə mütləq çıxın. Həm həqiqətən insan həzz alır. Təbiətdən, gözəllikdən həzz alır. Həm də ki, sağlamlığa çox böyük xeyri var. Uşaqda nasıl səs gəlir? Vəhşi heyvanlar da olurlar. Bu dağlar vəhşi heyvanlarla zəngindir. Biraz yavaş yavaş aşağı düşməyə çalışaq, görək nə olur. Quyu bizdən aşağıda yerləşir, düşməyə çalışacağım. Düzü bir təhlükəlidir, amma çalışacağım. Belimdəki 5 meşuq da biraz ağırlıq edir. İçərisinə su, yemək qoymuşam, suyu desən çox qoymuşam. Meşələr əsasən palıd, fələs, fıstıq ağaclarına zəngindir. Deyəsən, belə çətin yolla gəlmişəm. Düşmək belə çətin olacaq. Elimdəki 5 meşruq da ağırlıq edir həqiqətən. Əslində qoyun üstündəyik. Sadəcə düşməyə yer axtarım. Çıldırımlı da. Bura kimi traktor çıxır, gör nə çıxır.
Quyu haqqında bir məlumat da verəcəm. Yaxınlaşım quyuya. Maraqlı bir məlumat da verəcəm sizə. Orada qızılla bərabər qızıl qiymətinə dəyərli başqa bir şey çıxıbdır. Qızıldan da qiymətli, həqiqətən. Quyunun baş hissəsidir. Bax görə yaxınlaşa biləcəm. Uca xeyli vaxtı onlara gəlmirəm deyə unutmuşam. Yaxından bir çəkiliş edəmək fikrim var. Görə çəkə bilsəm. Dərin bir quyudur. Bəlkə də 5 ay burada böyük traktorlar işləyib 95-96-cı illərdə. Düşməyə çalışıram görək nə olur. Görürsüz aşağıda. Biraz təhlükəli olacaq, amma çalışacağım. Bu quyudur. Harusa 100 metrə qədər uzanır. Burada o vaxtı qızınla bərabər su da çıxıbdır. Hal-hazırda Girvə kəndin əhalisi sudan istifadə edir. Görürsünüz aşağı. Sadəcə həqiqətən çox təhlükəlidir. Yaxından tam çəkə bilmədim. Görürsünüz oradan. Yəni, bu təbii bir şey deyil, bunu ekskavatorla qazıqlar. Düşə biraz aşağıdan görək. Açıq formada çəkə biləcəm. Biraz aşağı düşməyə çalışaq. Tam görsənə bilmir, görsə də bilmədim sizə buranı. Təhlükəli cığırlarla gedək görək başımıza nə gəlir, ya Allah. Bu həqiqətən təhlükəlidir. Baxaq görək. Ayağımızı biraz da quyunun sonunu göstereceğim size. Nihayet gelip sonuna çatdıq. Su çekiblər. Qızıldan əlavə qızıldan da qiymətli su çıxıb. 100 metr var. Uzunluğu 100 metrə qədər var buranın.
Bəzi dəyərli izləyicilər, kanala abunə olmağı mütləq unutmayın. Son görüntülərə baxaq buradan. Qafqaz dağları. Evet, insan yorulur. Abikten sonra hiç həvəsi olmur gəzməyə. Ağırlaşır, adam istəyir yatsın. Yol bitmir ki bitmir. Əziz dəyərli izləyicilər, sağollaşıram sizlə. Xahişim, kanala abunə olmağı unutmayın. Dəstək verin, dəstəklərinizi əsirgəməyin məndən. Ümid edirəm ki, nəsə maraqlı bir şey çəkə bildim. Həqiqətən bugün çox yoruldum. Uzun müddət idi bu formada səyahətə çıxmırdım. İndi Abid vaxtıdır, saat artıq 1-dir. Özümü vermişəm bir ağacın kölgəsinə. Şorum var. Allah bərəkət versin. Pomidordur, çörəkdir, yağdır. Ya Allah, bismillah. Abidə başlayım. Çəkilişə inşallah davam edəcəm.